Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Vəfa Seyidova təqdim edir. ASTV Xəbər komandası olaraq günün əsas başlıqlarını təqdim etmək üçün yenidən qarşınızdayıq. Hər vaxtınız xeyir, əvvəlcən dostlar. COP29-un Bakıda keçirilməsi qərarını Azərbaycana olan ehtiramın təzahürü hesab edirik. Ermənistanla sülh sazişinin təqribən 80% razılaşdırılıb. Prezident İlham Əliyev İtaliyada beynəlxalq Çernobil forumunda daha hansı məsələlərə diqqət çəkdi? Azərbaycanın işğaldan azad əraziləri minalardan təmizlənir. Minaların aşkara çıxarılması yüksək ixtisaslı peşəkar anamanın əməkdaşları, xüsusi ağır texnikaları və təlim keçmiş itlər tərəfindən həyata keçirilir. Proses dünyanın və beynəlxalq təşkilatların diqqətinə media vasitəsilə çatdırıldı. Rusiya ordusu Ukraynanın daha bir yaşayış məntəqəsini ələ keçirdi. Hava hücumlarının növbəti hədəfi isə Pavloqrad oldu. Şəhərə 5 İskəndər raketi atıldı. NATO-nun baş katibi Jens Stoltenberg Çinə xəbərdarlıq etdi. Rusiyaya dəstək Pekinin öz milli maraqlarına zərər vuracaq. Asiyanın ən güclü qasırğası Super Yagi Çinə çatdı. Məktəblər bağlandı, uçuşlar ləğv edildi. Məktəbli çantalarının ağırlığı yenidən gündəmdə. Bir məktəblinin məktəb çantası neçə kiloqram məktəb ləvazimatı tutduğunu bir yerdə görək. Uşaqların qəddini əyən səbəbləri ASTV Xəbər araşdırdı. 6 ölkənin kulinarları Şuşada bir araya gəldilər. Bugün burada öz bayram aşımızı bişiririk, özbək aşını. Açığı ikinci dəfədir Şuşada oluram. Mədəniyyət paytaxtımızda keçirilən beynəlxalq qastronomiya günündən dadlı görüntülər birazdan. Şuşada 32 ildən sonra ilk toy. 44 günlük vətən müharibəsi iştirakçısı İsa Bulağın da bəy stoluna əyləşdi. İndi isə təfərrüatlarıyla. Prezident İlham Əliyev dünya, Avropa və İtaliya haqqında bilgilər mövzusuna həsr olunan Beynəlxalq Çernobil forumunda yeni geosiyasi şəraitdə Azərbaycanın rolu adlı sessiyada çıxış edib. Hər kəsi bu mötəbər forumda salamlayıram. Prezident Mattarella çıxışında Avropanın rolu və onun qlobal kontekstdə əhəmiyyətindən danışdı. İcazənizlə bizim hörmətli ilk çıxışçımıza söz verim. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev ölkəsinin bu ssenariyə uyğun olaraq hansı mövqeydə olduğu barədə danışacaq. Zat əlləri söz sizindir. Hörmətli xanımlar və cənablar, ilk olaraq mən dəvəti görə təşkilatçılara təşəkkürümü bildirmək istəyirəm. Mən ikinci dəfədir ki, Çernobil forumunda iştirak edirəm və 2 il əvvəl buradakı iştirakımla bağlı çox xoş təəssüratlarım var. Bir daha dəvətə görə təşəkkür edirəm. Mən buraya Romadan gəldim. Dünən mən Prezident Mattarella ilə görüşüm oldu. O, bu səhər burada da gözəl nitqlə çıxış etdi. Dünən həmçinin mənim baş nazir Meloni ilə də görüşüm oldu.
Görüşlər və müzakirələr zamanı biz bir daha iki tərəfli münasibətlərimizin strateji xarakterini təsdiq etdik. Uzun illər ərzində Azərbaycan və İtaliya strateji tərəfdaşlar kimi fəaliyyət göstərir. Müvafiq bəyanname təqribən 10 il əvvəl qəbul edilib. Bizim əməkdaşlığımız bir çox sahəni əhatə edir. Bizim müntəzəm siyasi təmaslarımız var. Bu, 2020-ci ildən bəri mənim İtaliyaya üçüncü səfərimdir. Prezident Mattarella 2018-ci ildə Azərbaycana səfər edibdir. Yüksək səviyyəli təmaslarımız bizim yaxın siyasi tərəfdaş olduğumuzu nümayiş etdirir. Bizim ticarət əməkdaşlığımız olduqca fəaldır. İtaliya Azərbaycanın dünyada bir nömrəli ticarət tərəfdaşıdır. Ötən il bizim ticarət dövriyyəmiz 16 milyard ABŞ dollarına yaxın olubdur. Biz artım üçün potensialı yalnız enerji sektorunda deyil, digər sahələrdə də görürük. Azərbaycan, İtaliyanın bir nömrəli neft və ikinci ən böyük qaz təchizatçısıdır. Bu da bizim əməkdaşlığımızın vacib hissəsidir. Bugün enerji təchizatı onu aydın şəkildə nümayiş etdirir ki, enerji təhlükəsizliyi milli təhlükəsizliyin ayrılmaz parçasıdır və Azərbaycandan İtaliyaya qədər uzanan Cənub Qaz Dəhləzi adlanan 3500 kilometrlik inteqrasiya edilmiş boru kəməri sistemi bugün 10 ölkənin enerji təhlükəsizliyini təmin edir. Hazırda 10 ölkə Azərbaycandan qaz alır və onlardan 7-si Avropa İttifaqının üzvüdür. Bu səbəbdən Avropa Komissiyası Azərbaycanı ümum Avropa qaz təchizatçısı və etibarlı tərəfdaş adlandırır. Qeyd etdiyim kimi, boru kəmərinin başlanğıcı Azərbaycandadır və İtaliyaya qədər uzanır. Ancaq marşrut boyu mövcud olan əlavələr və interkonnektorlar sayəsində bu kəmər geniş Avropa və Avrasiya coğrafiyasını əhatə edir. Burada da artım üçün güclü potensial var. Bugün biz ən azı yeni 3 Avropa ölkəsi ilə qaz təchizatına dair danışıqlar aparırıq. Bizim əlbəttə ki, əməkdaşlığımız və gündəliyimiz enerji və ticarətlə məhdudlaşmır. Biz hazırda fəal şəkildə humanitar məsələlər üzərində işləyirik. Artıq İtaliya-Azərbaycan universiteti fəaliyyəti başlayıb və bu, bizim əməkdaşlığımızın şaxələndirilməsinin gözəl nümunəsidir. İtaliyanın 5 aparıcı universiteti, Luis, Sapienza, Bologna, Milan və Turin universitetləri və onların Azərbaycanlığına olan tərəf müqabilləri bu müştərək təhsisatı yaradıb və bu bizim gələcək əməkdaşlığımız üçün mühüm əhəmiyyət kəsb edəcəkdir. Çünki orada bugün və gələcəkdə təhsil alacaq tələbələr İtaliya ilə təbii bağlantı rolunda çıxış edəcəklər. Onlar İtalyan dilində səlis danışacaq, İtalyan mədəniyyətini və İtalyan xalqının zəngin tarixi irsini daha yaxından tanıyacaq. Mən giriş sözümü iki tərəfli münasibətlərimizin əhəmiyyətinin vurğulanması ilə başladım, çünki bu onun göstəricisidir ki, münasibətlər qarşılıqlı etimad və hörmət, qarşılıqlı maraqların nəzərə alınması üzərində qurulursa, o zaman tərəqqinin şahidi oluruq. Bu, bir-birindən uzaqda, fərqli qitələrdə yerləşən ölkələr arasında münasibətlərin necə qurulmalı olduğunun nümunəsidir. Geosiyasi vəziyyətə gəldikdə, bir halda ki, mənim çıxışım yeni geosiyasi şəraitdə Azərbaycanın rolu mövzusuna həsr edilib, İlk olaraq qeyd etmək istərdim ki, təkcə Qafqazda deyil, daha geniş regionda baş vermiş ən böyük geosiyasi dəyişiklik Azərbaycanın ərazi bütövlüyünün və suverenliyinin bərpası idi. Bu, həqiqətən onu nümayiş etdirdi ki, beynəlxalq hüququn aliliyi o zaman təmin edilə bilər ki, burada hüquqi çərçivə ilə yanaşı, həmçinin cəsarət və real güc də var. 30 il ərzində bizim beynəlxalq səviyyədə tanınmış ərazilərimiz Ermənistanın işğalı altındaydı.
və beynəlxalq təşkilatların çox sayılı qərar və qətnamələrinə, o cümlədən Ermənistan qoşunlarının bizim torpaqlarımızdan dərhal çıxarılmasını tələb edən və hüquqi öhdəlik yaradan 4 BMT Təhlükəsizlik Şurasının qətnaməsinə baxmayaraq, işğal davam etdi. ATƏT bu məsələ ilə məşğul olacaq xüsusi bir qrup da təsis etmişdir və həmin qrup 28 il ərzində sıfır nəticə hasil etdi. Bu, onu nümayiş etdirdi ki, ədaləti və sülhü təmin etmək üçün beynəlxalq hüququ kifayət etmir. Masa üzərində digər amillər də olmalıdır. O zaman işğal altında olan ərazilərimizin böyük hissəsi 2020-ci ildə baş tutmuş 44 günlük vətən müharibəsi nəticəsində azad edildi. Lakin məsələ bununla bitmədi. Çünki separatçılar Azərbaycanın suverenliyinə xələl gətirməyə davam edirdilər. Bu məsələdə sonuncu nöqtə ötən ilin sentyabrında qoyuldu və Azərbaycanın suverenliyi tam şəkildə bərpa edildi. Münaqişəyə nəhayət ki, son qoyuldu və bu məhz belə də olmalıydı. Bu, bugün ərazi bütövlüyünü və suverenliyini bərpa etmək istiqamətində uğura nail olmaqda çətinlik çəkən bir çox ölkə üçün yaxşı nümunədir. Azərbaycan öz nümunəsi ilə onu nümayiş etdirdi ki, beynəlxalq hüquq, güclü siyasi iradə, cəmiyyətin səfərbər olması və fiziki güc ciddi siyasi dəyişikliklə nəticələnə bilər. Beləliklə, Sovet İttifaqının süqutundan sonra ilk dəfədir ki, biz Cənubi Qafqazda sülhə nail ola bilərik. Bu mümkündür. Azərbaycan və Ermənistan arasında sülh danışıqları çərçivəsində baş verən hadisələr, sülh müqaviləsinin bəndlərinin təqribən 80%-nin razılaşdırılması, sərhədin delimitasiyası prosesinin başlanması və hətta kiçik addım hesab oluna bilinən 13 kilometrlik hissəsinin demarkasiya olunması, halbuki sərhədin uzunluğu 1000 kilometrdən artıqdır, bütün bunlar düzgün istiqamətdə atılan addımlardır. Beləliklə, biz ümid edirik ki, sülh danışıqlarının başlanılmasına dair Azərbaycanın təşəbbüsü sülh sazişinin imzalanması ilə nəticələnəcək. Bu isə təkcə Cənubi Qafqaz üçün deyil, dünyanın bütün regionları üçün əhəmiyyətli olacaqdır. Bu, 30 il ərzində münaqişə içərisində olmuş iki ölkənin birgə çalışaraq sülhə nail olmasının nümunəsi ola bilər. Baxmayaraq ki, burada işğaldan əziyyət çəkmiş və ərazisinin təqribən 20%-nin tamamilə dağıldığı ölkə məhz Azərbaycandır. Burada giriş sözümlə qeyd etmək istədiyim sonuncu məqam ondan ibarətdir ki, 2 aydan sonra biz ən böyük iqlim konferansına, COP29-a ev sahibliyi edəcəyik. Bununla bağlı qərar ötən ilin dekabrında verildi və bizim hazırlıq üçün bir ildən az vaxtımız var idi. Burada ən vacib məqam ondan ibarətdir ki, bu qərar 200-ə yaxın ölkənin konsensusuna əsaslandırdı. Biz bunu Azərbaycana olan ehtiramın təzahürü hesab edirik. Tarixdə ilk dəfə COP bizim regionumuzda keçiriləcəkdir. Biz qlobal arenada müxtəlif aktorlar arasında körpülərin qurulması üzərində fəal çalışırıq. Hər kəsə məlumdur ki, iqlim mövzusu ölkələri və xalqları ayıran bir mövzudur. Qarşılıqlı iddialar və ittihamlar var. Kim planetimizə xələl gətirməkdə daha çox günahkardır, kim daha çox ödəməlidir və s. Yəni, beynəlxalq arenada qlobal aktor olmasaq da belə, zənnimizcə, qlobal cənub və qlobal şimal arasında körpülərin qurulması mümkündür. Bununla yanaşı, onu da vurğulamaq istərdim ki, bir çox Avropa ölkəsi ilə fəal əməkdaşlığa malik olmağımız, yeri gəlmişkən Avropa İttifaqının 10 üzvü rəsmi olaraq Azərbaycanın strateji tərəfdaşıdır. 120 ölkəni birləşdirən qoşulmama hərəkatına
4 il sədrlik etməyimiz onu nümayiş etdirir ki, biz yaxşı nəticə hasil edə bilən ölkəyik. Bu, mənim giriş sözümdə toxunmaq istədiyimiz mövzular idi. Bir daha bu auditoriya qarşısında çıxış etmək imkanına görə təşəkkürümü bildirirəm. Siz körpülərin qurulması haqqında danışdınız. Rusiya-Ukrayna münaqişəsinə son qoyulması kontekstində müzakirələrdə ölkənizin mövqeyini necə görürsünüz? Hər hansı rolunuz və ya təklifləriniz ola bilərmi? Çünki hazırda bir sıra təkliflər və platformalar mövcuddur. Bu mümkün çıxış yolunu nədə görürsünüz? Nəzəri cəhətdən bu mümkündür. Çünki Rusiya və Ukrayna ilə yanaşı, biz 70 il ərzində Sovet İttifaqının tərkib hissəsi olmuşuq. Bizim xalqlar arası və siyasi səviyyədə şaxələndirilmiş münasibətlərimiz var. Bugün bizim Rusiya və Ukrayna ilə çox yaxşı münasibətlərimiz var. Biz Ukraynada daxil olmaqla bütün ölkələrin ərazi bütövlüyünü və suverenliyini qəti şəkildə dəstəkləyirik. Bununla yanaşı, biz Rusiyaya qarşı sanksiyalara kampaniyasına qoşulmamışıq və belə bir niyyətimiz yoxdur. Beləliklə, praqmatik münasibətlərin mövcudluğu fonunda biz rol oynaya bilərik. Biz heç vaxt bunun təşəbbüskarı olmamışıq, çünki bu işdə yaxından iştirak etmək istəyənlərin sayı kifayət qədərdir. Ancaq bizim iştirakımıza zərurət yaranarsa, biz buna hazırıq. Burada, bu auditoriyada deyə bilərəm ki, Ukrayna ərazisindən qazın tranzitinin davam etdirilməsi ilə bağlı bizə Rusiya, Ukrayna və Avropa təsisatları tərəfindən müraciət edildi. Bir neçə aydır ki, biz ümumi məxrəcə gəlmək üçün böyük səylər göstəririk. Məlumdur ki, bu tranzit dayanarsa, bu isə dekabr ayına təsadüf edəcək, bir neçə Avropa İttifaqı ölkəsi təbii qazın fiziki əl çatanlığı ilə bağlı ciddi çətinliklərlə üzləşəcək. Biz sadəcə həmin ölkələri və o cümlədən Ukraynanı dəstəkləmək istəyirik. Çünki qazın tranziti dayandığı halda Ukraynanın qaz paylayıcı sistemi tamamilə iflic olacaqdır. Yəni, bizdə müəyyən nikbinlik var, çünki bu kontekstdə biz hər iki ölkə ilə təmasdayıq və görürük ki, ciddi irəliləyiş üçün zəmin var. Ancaq tərəfindən təfərrüatların açıqlanması erkən olar. Burada uğura nail ola bilsək, zənnimizcə, biz bütün regionu viran edən bu müharibəyə son qoymaq üçün əlavə addımlar da ata bilərik. Yəni, burada müəyyən imkanlar var. Bəli, hazırda hər iki ölkə Rusiya qazının tranziti müqaviləsinin uzaldılması və Azərbaycan qazının Rusiya və Ukrayna ərazisindən Avropaya nəqli ilə bağlı müzakirələri və Azərbaycan vasitəsilə aparır. Prezident Əliyev, bizimlə birlikdə olduğunuza görə sizə təşəkkür edirəm, ancaq sizə bir sualı mütləq verməliyəm. Bugünlərdə ölkəniz Avropa Şurasının Parlament Assambleyasının bir sıra üzvlərini arz olunmaz şəxs elan edib. Onlar sırasında 5 İtalyan deputat da var. Bu körpülərin qurulması, diplomatiyanın əhəmiyyəti və təmasların genişləndirilməsi ruhuna bir qədər zidd deyilmi? Bu suala görə təşəkkür edirəm, çünki bu məsələ ilə bağlı müəyyən anlaşılmamazlıq var. Bu suala ətraflı cavab vermək üçün mən 20 ildən bir qədər əvvəlki dövrə qayıtmaq istəyirəm. Azərbaycan o zaman 2001-ci ildə Avropa Şurasına üzv olub. Mən o zaman parlamentin üzvü idim və Azərbaycanın Avropa Şurasının Parlament Assambleyasındakı nümayəndə heyətinin ilk rəhbəri idim. Yəni, biz 2001-ci ildən etibarən oradaydık. Bu illər enişli, yoxuşlu olub, əməkdaşlığımızın fəal mərhələsi olub,
Avropa Şurasının Parlament Assambleyası tərəfindən tənqid olduğumuz dövrlərdə olub. Biz Avropa konvensiyalarının əksəriyyətinə qoşulmuşuq və Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını icra edirik və s. Lakin bu ilin yanvar ayında baş vermiş hadisə qırmızı xəttin keçməsi oldu. Bu nədən baş verdi? Giriş sözümdə qeyd etdiyim kimi, ötən il suverenliyimizi tam şəkildə bərpa etdik. Ötən ilin sentyabrında Azərbaycan torpağında separatçılığın kökü kəsildi. Biz bugün Ukraynanın etməyə çalışdığından fərqli heç bir şey etməmişik. Ukrayna bugün Qərbin çox geniş dəstəyinə rəğmən uğursuz şəkildə ərazi bütövlüyünü bərpa etməyə çalışır. Biz isə özümüz heç bir dəstək olmadan ərazi bütövlüyümüzü bərpa etdik. Bundan sadəcə bir neçə ay sonra Avropa Şurasının Parlament Assambleyası bizim nümayəndə heyətini səs vermə hüququndan məhrum etdi. Bu, suverenliyimizi bərpa etdiyimiz üçün bizə qarşı tətbiq edilən sanksiya idi. Biz öz torpağımızda döyüşdük və hər hansı təcavüzə əl atmadıq. Və buna səs verənlər bizi Avropa Şurasında görmək istəməyənlərdir. Yəni, Azərbaycanın qərarı adekvat idi. Bizim qərarımız cavab tədbiri idi. Onlar tərəfindən qərar dəyişdirilsə və bizim hüquqlarımız bərpa edildikdə, gələn il yanvar ayında belə bir fürsət olacaqdır, bizim tətbiq etdiyimiz qadağa aradan qaldırılacaq. Mən təəssüf edirəm ki, İtaliya parlamentinin üzvləri bu qərarın lehinə səs veriblər. Səmimi desəm, mən 70-dən artıq şəxsdən ibarət bu siyahıda olanların adlarını bilmirəm. Ancaq vəziyyəti yaxşılaşdırmaq üçün imkan var. Bizim nümayəndə heyətimizin fəaliyyəti bərpa edilməlidir və o zaman bu qadağa aradan qaldırılacaq. Təşəkkür edirəm cavabınıza görə. İstənilən halda körpülərin qurulması qarşılıqlı tədbirlərin tətbiqindən daha münasib yoldur. Prezident Əliyev bir daha bizimlə birlikdə olduğunuza görə təşəkkür edirəm. Prezident İlham Əliyev bugün İtaliyanın Çernobil şəhərində İtaliyanın Ansaldo Energia şirkətinin baş icraçı direktoru Fabrizio Fabri ilə görüşür. Söhbət zamanı Ansaldo Energia şirkətinin hazırda Mingəçevirdə Azərbaycanın ən böyük istilik elektrik stansiyasının yenidən qurulmasında iştirakı məmnunluqla qeyd olundu. Orada 1280 megavat gücündə yeni tikilən stansiya üçün Ansaldo Energia şirkəti tərəfindən istehsal olunan 4 ədəd qaz turbininin Azərbaycana gətirilərək quraşdırılmaqda olduğu vurğulandı. Bildirildi ki, layihənin bu ilin sonunda və ya gələn ilin əvvəlində yekunlaşdırılması nəzərdə tutulur. Ansaldo Energia şirkəti ilə o cümlədən yaşıl enerji sahəsində fəaliyyətin həyata keçirilməsi ilə bağlı fikir mübadiləsi aparıldı. Qeyd olundu ki, bu şirkət Azərbaycanın enerji sisteminin təkmilləşdirilməsində iştirakda çox maraqlıdır. Bu xüsusda şirkətin Azərenerji Açıq Səhmdar Cəmiyyəti ilə əməkdaşlıq etmək niyyətində olduğu vurğulandı. Azərbaycanın Energetika Nazirliyi və Azərenerji Açıq Səhmdar Cəmiyyəti ilə Ansaldo Energia şirkəti arasında əməkdaşlıq haqqında müqavilələrin imzalandığı xatırlandı. Birgə fəaliyyətin gələcəkdə də davam etdiriləcəyinə əminlik bildirildi. Prezident İlham Əliyev bugün İtaliyanın Çernobil şəhərində Səudiyyə Ərəbistanı Krallığının investisiya naziri Azərbaycan Respublikası ilə Səudiyyə Ərəbistanı Krallığı arasında hökumətlərarası müştərək komissiyanın həmsədri Xalid bin Əbdüləziz Əl-Falih ilə görüşüb. Xalid bin Əbdüləziz Əl-Falih Səudiyyə Ərəbistanı Krallığının ali rəhbərliyinin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Səudiyyə Ərəbistanı Krallığının ali rəhbərliyinə çatdırmağı xahiş etdi. Xalid bin Əbdüləziz Əl-Falih Azərbaycana səfərlərini və dövlətimizin başçısı ilə görüşlərini məmnunluqla xatırladı. Söhbət zamanı iki ölkə arasında xüsusilə enerji sektorunda əməkdaşlıq məsələləri, o cümlədən Səudiyyə Ərəbistanı Krallığının Aquapower şirkətinin fəaliyyəti müzakirə olundu. Hazırda Azərbaycanda və regionda ən böyük külək enerji stansiyasının tikintisinin davam etdirildiyi qeyd olundu. Gələn ilin sonunda həmin stansiyanın istifadəyə veriləcəyi bildirildi. Aquapower şirkəti ilə Azərbaycanın Energetika Nazirliyi arasında ölkəmizdə ilk dəfə
200 megavolt amper saxlama güclərinin yaradılması ilə bağlı razılaşmaya uyğun olaraq birgə fəaliyyətin həyata keçirildiyi vurğulandı. Bu işlərin COP29-a dək başa çatdırılmasının nəzərdə tutulduğu qeyd edildi. Görüşdə Aquapower şirkətinin Azərbaycandan Avropaya yaşıl enerjinin ixracı sahəsində əməkdaşlıqda maraqlı olduğu diqqətə çatdırıldı. Bununla bağlı Azərbaycanın Energetika Nazirliyi və Aquapower-in Xəzər dənizində külək enerjisi layihələri üzərində iş apardıqları qeyd edildi. Bunun da növbəti mərhələdə yaşıl enerjinin ixracı üçün mənbə kimi rol oynayacağı vurğulandı. Prezident İlham Əliyevin İtaliyaya işgüzar səfəri bu gün başa çatıb. Milanın Malpensa hava limanında Prezident İlham Əliyevi və birinci xanım Mehriban Əliyevanı İtaliyanın rəsmi şəxsləri yola saldılar. Prezident İlham Əliyevin sosial şəbəkə hesablarında İtaliyada Beynəlxalq Çernobil forumunda iştirakına həsr olunan video çarxı paylaşılıb. İşgüzar səfərin yekunları və ümumilikdə yadda qalan məqamları ümumiləşdirməsi üçün Çernobil-dən Romaya gedən əməkdaşımız Elzar Ağayevlə bağlantı yaradırıq. O öz müşahidələrini bölüşəcək. Elzar, hətta deyəsən hazırda Romaya gedən qatardasan, buyur, eşidirik səni. Bəli, Vəfa, səfər artıq yekunlaşdı. Biz də işimizi bitirib, indi Milandan Romaya doğru qatarla hərəkətdəyik. Bu səfəri istənilən baxımdan qiymətləndirən də tarixi səfər hesab etmək olar, Vəfa. Bilirsiniz, bir daha xatırladım ki, 2018-ci ildə İtaliya prezidentinin Azərbaycana dövlət səfəri olmuşdu. 2020-ci ildə Azərbaycan prezidenti İlham Əliyevin İtaliyaya dövlət səfəri olmuşdu. 2022-ci ildə işgüzar səfəri olmuşdu prezidentin. İtaliyaya işgüzar səfəri başlamışdı və bu səfəri də nəzərə almaqla görmək olar ki, bu səfərlərin, bu işgüzar və dövlət səfərlərinin hər birindən sonra ikitərəfli münasibətlərdə bir sıçrayış qeydə alınır və ikitərəfli münasibətlər yeni-yeni sahələri əhatə edir. Bu səfərdə istisna olmayacaq. Aslında burasındadır ki, Azərbaycan prezidentinin səfəri bir sıra məhsullar görüşlərlə yadda qaldı. Mən bugündən başlamaq istəyirəm. Bugün yəqin ki, artıq tamaşaçılarımıza bu barədə ətraflı məlumat vermişik. Dünya, Avropa və İtaliya haqqında bilgilər mövzusunda beynəlxalq Çernobil forumu keçirildi və Azərbaycan prezidenti də bu forumda, eyni zamanda forum çərçivəsində keçirilən yeni geosiyasi şəraitdə Azərbaycanın rolu adlı sessiyada iştirak etdi. Ümumiyyətlə, bu forum dünyanın ən vacib müzakirə mərkəzlərindən, platformalarından biridir. Artıq 50-cisi keçirilir Çernobil beynəlxalq forumunun və burada Azərbaycana Azərbaycanla bağlı sessiyanın təşkil olunması, Azərbaycanın prezidentinin bura dəvət olunması artıq Avropanın və ümumiyyətlə dünyanın Azərbaycanın strateji məsələlərdəki roluna verdiyi qiymətdən xəbər verir. Azərbaycan prezidenti bilirsiniz, çıxış etdi forumda, sessiyada çıxış etdi və daha sonra ətraflı şəkildə sualları cavablandırdı. İtaliya-Azərbaycan münasibətlərinə toxundu, eyni zamanda Avropa-Azərbaycan münasibətlərinə enerji sahəsindəki əməkdaşlığa toxundu və təbii ki, Cənubi Qafqazda sülh perspektivləri ilə bağlı da ölkəmizin prinsipial mövqeyini çatdırdı. Bu barədə ətraflı danışmaq istəmirəm. Yəqin ki, daha əvvəl artıq sujet təqdim olunub bu istiqamətdə. Sadəcə onu bildirə bilərəm ki, istər yerli media orqanları, istərsə də yerli ekspertlər Azərbaycan prezidentinin çıxışına xüsusi önəm verdilər.
yerli mediada geniş şəkildə işıqlandırılıb və ekspertlər bu çıxışı və bu səfəri tarixi hadisə hesab edirlər. Azərbaycan Prezidentinin forumda iştirakı və ondan əvvəl Romada keçirdiyi rəsmi görüşlərdən də başqa bir sıra ikitərəfli görüşlər də oldu və bu görüşlər əsasən iri, təkcə İtaliya yox, bütün Avropa üçün xüsusi əhəmiyyət daşıyan iri enerji şirkətlərinin rəhbərləri ilə oldu. Bütün bunlar məhsullar müzakirələrin aparılması ilə yadda qaldı. Bilirsiniz, dünən də Envi SPA şirkətinin rəhbəri ilə Azərbaycan Prezidentinin Romada görüşü olmuşdu. Bu görüşlərdə neft-qaz sahəsində, ənənəvi enerji sahəsində, o cümlədən yaşıl enerji və bərpa olunan enerji sahələrində əməkdaşlığın gücləndirilməsi, yeni texnologiyaların tətbiqi kimi məsələlər müzakirə olunmuşdu. Yekun olaraq onu bildirə bilərik ki, bu səfər tarixi səfər idi və bu səfər gələcəkdə həm İtaliya-Azərbaycan münasibətləri baxımından, həm də Azərbaycanın Avropa İttifaqı ilə əlaqələri baxımından, Azərbaycanın Avropa İttifaqının enerji təhlükəsizliyində oynadığı rol baxımından tarixi səfər hesab olunur və gələcəkdə bunun müsbət bəhrələrini biz görəcəyik. Hələlik bu qədər və səfərin yekunları ilə bağlı son olaraq çatdırmaq istədiyimiz bunlar idi, söz sizdə. Bəli, əməkdaşımız Elzar Ağayev bizə birbaşa bağlantıda məhz üç günlük işgüzar səfərlə bağlı ümumiləşdirilmiş öz müşahidələrini təqdim etdi. Altı ölkənin kulinarları Şuşada bir araya gəldilər. Bugün burada öz bayram aşımızı bişiririk, özbək aşını. Açığı ikinci dəfədir Şuşada oluram. Mədəniyyət paytaxtımızda keçirilən beynəlxalq qastronomiya günündən dadlı görüntülər birazdan. İqlim dəyişmələri təkcə ekoloji, sosial-iqtisadi deyil, həm də hüquqi məsələdir. Hüquq sistemi iqlimlə bağlı qlobal sazişlərin icrasını təmin etməli, ən önəmlisi iqlimə həssas münasibət göstərənlərin hüquqlarını qorumalıdır. Bu məsələlər Bakıda keçirilən Hüquq və İqlim adlı beynəlxalq konfransda diqqət mərkəzində olub. Azərbaycan iqlim dəyişikliyi ilə mübarizə çərçivəsində Paris sazişi üzrə öz milli töhfələr sənədini təqdim edib. Bu sahədə ciddi addımlar atılır. Sənəd vasitəsilə istixana qazları emissiyalarını azaltmaq və iqlim dəyişikliyinə qarşı mübarizəni gücləndirmək üçün hədəflər müəyyənləşib. Paris sazişi dünya ölkələrinin birgə iradəsinin göstərərək qlobal temperatur artımını 1.5 dərəcə Selsi ilə məhdudlaşdırmağı hədəfləyir. Bu hədəfə çatmaq üçün güclü hüquqi mexanizmin hazırlanması və tətbiqi çox önəmlidir. Hüquq sistemlərimizin iqlim dəyişmələri üzrə qlobal sazişlərin icrasını təmin etməli, iqlim ədalətini həyata keçirməli və ən önəmlisi iqlimə həssas olanların hüquqlarını qorunmalıdır. Hüquq və İqlim adlı beynəlxalq konfransda bildirildi ki, həyata keçirilən islahatlar çərçivəsində Azərbaycan qanunlarında, habelə inzibati xətalar cinayət məcəllələrində dəyişiklik edilməsi ilə bağlı layihələr Milli Məclisə təqdim olunub. Baş verən iqlim dəyişikliyi əsasən insan davranışlarının və fəaliyyətinin nəticəsidir. Bu baxımdan biz ilk öncə davranışlarımızı və sosial normalarımızı, habelə ətraf mühitdən istifadəyə baxışlarımızı dəyişmədən iqlim dəyişikliyi ilə mübarizə apara bilməyəcəyik. Bu səbəbdən də hüquq təkcə iqlim dəyişikliklərinin fəsadlarına məruz qalan deyil, eyni zamanda onu tənzimləyən bu proseslərdə preventiv xarakter daşıyan bir vasitədir. Azərbaycanın ev sahibliyi edəcəyi COP29 üzrə planlar və gözləntilər, Beynəlxalq Hakimlər İttifaqının ətraf mühit hüququ sahəsində rolu, ekoloji ədalət mühakiməsinə regional və beynəlxalq səviyyədə çıxışa dair məhkəmə əməkdaşlığı üzrə təcrübə, iqlim dəyişikliyi üzrə məhkəmə mübahisələri, beynəlxalq və milli müstəvidə mövcud olan tendensiyalar və uğurlu nümunələr müzakirə predmeti oldu. This is a very important conference.
Çox vacib konfransdır. Belə ki, bütövlükdə hüquq cəmiyyəsi üçün yeni bir mövzu ətrafında təşkil olunub. Çünki bu, hüquq və təmiz ətraf mühit hüququnu necə birləşdirmək mümkündür? Belə bir mövzu müzakirə edilir. İndiyə qədər bu məsələlərlə əsasən akademik ictimaiyyət məşğul olurdu. Amma indi məhkəmələrdə bu işlərlə məşğul olunmağa başlanılıb. İndi biz ondan danışırıq ki, ayrı-ayrı ölkələrdə təmiz ətraf mühit hüququnun həyata keçirilməsini necə təmin etmək mümkündür? COP29'la ilgili biz Anayasa Mahkemesi olarak elimizden gelen desteği vereceğimizi toplantıda da ifade ettik ve açıkladık. Bu konuda bizim üzerimize düşen bir görev varsa bunu yerine getirmeye hazırız ama ben inanıyorum ki Azerbaycan devleti bu toplantıyı hakkıyla ve bir hakkın yerine getirecektir. Dünyada bu arada iklim değişikliği ve çevre konularındaki hassasiyet giderek artmakta. Uluslararası toplantılarda da bunu müşahede etmekteyiz. Geçtiğimiz 2-3 ay öncesinde Asya Anayasa Mahkemeleri Birliği'nin toplantı konusu da çevre konusuydu. İqlim dəyişikliyinin təkcə ekoloji, sosial-iqtisadi məsələ deyil, həm də hüquq məsələsi olduğu diqqətə çatdırıldı. Konfransda dünyadan bir sıra iqlim hüququ sahəsində beynəlxalq ekspertlər iştirak edir və 20-yə yaxın ölkədən bizim xarici qonaqlarımız, Ali Məhkəmənin hakimləri, Beynəlxalq Hakimlər İttifaqının sədri, baş katibi iştirak edirlər və mən ümidvaram ki, bizim konferansımız bizim hüquq ictimaiyyəti üçün çox faydalı olacaqdır və bizim hakimlərimiz, hüquqşünaslarımız, hər kəs mövzu barədə ətraflı məlumat əldə edəcəklər. İki sesiyadan ibarət konferansın məqsədi hüquq ictimaiyyətinin diqqətini iqlim dəyişikliyi ilə bağlı dünyada gedən proseslərə cəlb etməkdir. Röya Qarabağlı, Elçin Tağıyev, ASTV Xəbər. Bəli, Azərbaycan qlobal problemlərə çox həssas yanaşır və onların həlli yolunda zərurətin və mütləqiyyətin təmin olunmasında əlindən gələni eləyir. COP29 buna ən bariz nümunələrdən biridir, amma ən əsası təhlükəsizlik məsələsidir ki, Azərbaycan regional təhlükəsizliyin təmin olunmasında əla nümunədir. Bunu Macaristanın baş naziri Viktor Orban Beynəlxalq Çernobil forumu zamanı jurnalistlərə açıqlamasında deyib. Azərbaycan sülh necə yaradılmasında nümunədir. Azərbaycan regionu stabil etməyin yolunu bilir, deyə Orban əlavə edib. Macaristanın baş naziri ölkəsi ilə Azərbaycan arasında ikitərəfli münasibətlərin çox yüksək səviyyədə olmasına da diqqət çəkib. Həmçinin qeyd edib ki, Avropa Şurasının sədri kimi Macaristan Azərbaycanla daha güclü strateji əməkdaşlığın qurulmasını istəyir. Azərbaycanın təhlükəsizlik məsələsində bugün güc olaraq adının tez-tez hallanması həm də onunla bağlıdır ki, qlobal olaraq köməyə ehtiyacı olan güc qarşısında əzilməyə məhkum edilən xalqlara, dövlətlərə dəstək verir. Bu kontekstdə Bakı Təşəbbüs Qrupu ən böyük sübutdur. Bakı Təşəbbüs Qrupu bu yaxınlarda Bakıda keçirilən Qəmər Adalar İttifaqının Mayot Adasının Fransa tərəfindən qeyri-qanuni işğalı mövzusunda beynəlxalq konfransın nəticələrinə əsaslanaraq beynəlxalq təşkilatlara məktub ünvanlayıb. Sənəd BMT-nin, İslam Əməkdaşlıq Təşkilatının, Ərəb Liqasının baş katiblərinə, Qoşulmama Hərəkatının, Avropa Komissiyasının və Afrika İttifaqının sədirlərinə göndərilib. Mayot Adasının Fransa tərəfindən qanunsuz işğalı ilə bağlı narahatlıq ifadə edilib. Qeyd olunub ki, Fransa BMT Təhlükəsizlik Şurasının daimi üzvü olmasından sui-istifadə edərək beynəlxalq hüququn bu pozuntusunun həllinə yönələn təşəbbüslərə mane olur. Bakı Təşəbbüs Qrupu məktubunda Mayot Adasının işğalını dayandırmaq üçün beynəlxalq qurumların daxilində işçi qruplarının yaradılmasına çağırış edib. Azərbaycan qlobal problemlərin həlli üçün əlindən gələni eləyir, göründüyü kimi xəbər verdiyimiz qədərlə. Amma bu öhdəlik beynəlxalq instansiyalarda olduğu halda onlar Azərbaycan üçün heç də yetəri qədər adekvat davranmır. Misal üçün, mina məsələsində. İşğaldan azad edilən ərazilərimizdə indiyə də 160 min hektar ərazi təmizlənib. 156 mindən çox mina və partlamamış hərbi sursat zərərsizləşdirilib. Hava şəraitinin, günəş şüasının təsirindən deformasiyaya uğrayan taxta və plastik gövdəli minalar isə hətta kənar təsir olmadan belə partlaya bilər. Bu
əraziyə ölümlə yaşam arasındakı yer desək, yəqin ki, yanılmarıq. Atdığın hər addımın nə ilə nəticələnəcəyi bəlli deyil. Söhbət 30 il ərzində Ermənistanı xarabalığa çevirdiyi, ən çox minalarla çirkləndirdiyi ərazidən, Ağdamdan gedir. Rayon işğaldan azad ediləndən bu yana anam əməkdaşları sözün əsl mənasında səfərbər olublar. Əməliyyatların nə zaman sona çatacağı hələ də məlum deyil. Çünki sahələrin mina xəritələri mövcud deyil. Qurğuların quraşdırılma sıxlığı və ardıcılığı da bilinmir. Ağdamın Sarıcalı kəndi ərazisində təmizləmə əməliyyatları davamlı olaraq aparılır. Bu ərazilərdə kuşlar üsulla hazırlanmış əllə qayırma partlayıcı qurğular, həmçinin sürprizlər, tərələr daha çoxdur. Əlavə olaraq ərazidə artıq neçə illər keçdiyinə görə hava şəraitindən, günəş şüasının təsirindən taxta və plastik gövdəli minalar deformasiya uğramışdı ki, onlar da kənar təsir olmadan belə partlaya biləcək dərəcəyə gələr çatmışdı. Bu da ərazinin nə qədər təhlükəli olduğunu göstərir. Hərbi əməliyyatlar zamanı aparılan təmizləmə işlərindən fərqli olaraq, metal detektor tərəfindən təyin edilən hər siqnalın araşdırılması, ərazinin təhvil verilməsi zamanı isə torpaqda metal tərkibinin sıfıra bərabər olması əsas şərtdir. Ağdam rayonu ərazisində aparılan mina təmizləmə işləri həm düşmənin hiləgər minalarının aşkara çıxarılması, yüksək ixtisaslı peşəkar anamanın əməkdaşları, xüsusi ağır texnikaları və təlim keçmiş itlər tərəfindən həyata keçirilir. Mina təmizləmə zamanı ərazinin landşafı, fiziki coğrafi şəraitin mürəkkəbliyi prosesi xeyli çətinləşdirir. Ağdam rayonunun Sarıcalı kəndi ərazisində keçmiş təmas xəttində Ermənistan silahlı qüvvələrinə vaxtilə məxsus olan hərbi postların birindəyik ki, bu ərazidə də anama tərəfindən aparılan monitorinqlər zamanı keçmiş təmas xəttində Ermənistan silahlı qüvvələri həm postların ön hissəsini, eləcə də arxa hissələrini partlamamış hərbi sursatlarla daha dəqiq desək, piyada əleyhinə, tank əleyhinə və digər xüsusi sürpriz minalarla ərazini çirkləndiriblər. 2020-ci ilin noyabrından indiyə dək 379 mülki şəxs minaya düşüb. Onlardan 70-i həyatını itirib. 309 nəfər isə xəsarət alıb. Mina qurbanlarının sayının artması bəzi hallarda insanların təhlükənin real olduğunu hələ də anlamadıqlarını göstərir. Əraziyə səfər edən vətəndaşların ərazidə təhlükəsizlə gəzməsini təmin etmək üçün ANAMA tərəfindən onlar müşahidəçi əməkdaşlarla təmin olunurlar. Və buna baxmayaraq əraziyə qeyri yollarla, təmizlənməmiş ərazilərdən keçərək səfər etmək istəyən vətəndaşlar da var ki, bunlara da sözümüz olur, tövsiyəmiz olar ki, əraziyə səfər edən zaman ancaq təmizlənmiş ərazilərdən istifadə eləsinlər. Sözsüz ki, ölkəmiz sonuncu minanı məhv edənə qədər bu prosesləri davam etdirəcək. Lakin həmin vaxta kimi əhalinin mina və müharibənin digər partlayıcı qalıqlarının yaratdığı risklərdən qorunması üçün ən böyük məsuliyyət elə özlərinin üzərinə düşür. Xaliq Qurbanlı, Fuad Quliyev, Ləman Bayramlı, ASTV Xəbər. Məktəbli çantalarının ağırlığı yenidən gündəmdə. Bir məktəblinin məktəb çantası neçə kiloqram məktəb ləvazimatı tutduğunu bir yerdə görək. Uşaqların qəddini əyən səbəbləri ASTV Xəbər araşdırdı. Üç ildir ki, hər günü ilk günkü kimi gərgin keçən Rusiya-Ukrayna müharibəsindən xəbərimiz var. Rusiya qoşunlarının Ukraynaya raket və dron hücumları səngimir, mülki əhali arasında həlak olan və onlarla yaralı var. Donbasda isə Rusiya qüvvələri irəliyir, Donetskdə daha bir kənd ələ keçirilib. Hücumlar fonunda isə Qərbin Ukraynaya yardımı da davam edir. Belə ki, Birləşmiş Ştatlar müharibədən əziyyət çəkən ölkəyə 250 milyon dollar, Avropa İttifaqı isə 40 milyon avro ayırıb. Rusiya qoşunları Ukraynanın daha bir şəhərinə kütləvi raket hücumu həyata keçirib. Ukrayna hərbi hava qüvvələrinin məlumatına görə bu dəfə hədəf Pavloqrad şəhəri olub. Şəhərə Voronej və Rostov vilayətlərindən 5 ədəd İskəndər ballistik raketi ilə zərbə endirildiyi bildirilir. Yerli icra orqanlarının məlumatına görə hücum nəticəsində azı bir nəfər həlak olub, 60-a yaxın mülki şəxs xəsarət alıb. Raket zərbəsi zamanı 5 mərtəbəli yaşayış binasına ciddi ziyan dəyib. Lvov vilayəti də növbəti hava hücumuna məruz qalıb. Vilayətə atılan bütün puaların vurulduğu bildirilir. Dronların qalıqlarının düşməsi nəticəsində anbarlar və sənaye müəssisəsində yanğın baş verib. Müəssisədə 4 yük avtomobilinin alışdığı bildirilir. Xəsarət alan yoxdur.
Digər tərəfdən, Ukrayna ordusu ölkənin şərqində daha bir yaşayış məntəqəsini itirib. Son bir neçə gündə sadəcə 6-cı kənd Juravkada Rusiya ordusunun nəzarətinə keçib. Rusiya Müdafiə Nazirliyi Ukrayna Silahlı Qüvvələrinin bölgədəki 53 əks hücum əməliyyatının dəf edildiyini, qarşı tərəfin çoxsaylı itkilərə məruz qaldığını açıqlayıb. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski Almaniyanın Ramştayn aviabazasında Ukraynanın müdafiə məsələləri üzrə təmas qrupunun iclasında iştirak edib. Onun sözlərinə görə Ukrayna müttəfiqlərinin qətiyyətini və Rusiyanın hava hücumlarını dayandırmağa kömək edəcək vasitələri gözləyir. Zelenski bir daha ölkəsi üçün uzaq mənzilli silahlar xahiş edib. Ukrayna lideri Kurskdakı əməliyyata da toxunub. Onun sözlərinə görə hazırda Kurskun 1200 kvadrat metr ərazisi 100 yaşayış məntəqəsi Ukrayna hərbçilərinin nəzarəti altındadır. 100 settlements. Bura 100 yaşayış məntəqəsi daxildir. Bu ərazinin əhəmiyyətli bir hissəsi Rusiya qoşunları tərəfindən tərk edildi. Onlar bizim qoşunların yaxınlaşdığını görüb sadəcə qaçdılar. Döyüş zamanı ərazinin əhəmiyyətli hissəsi qoşunlarımız tərəfindən nəzarətə götürülüb. Ramştayn bazasında təmas qrupunun iclasında iştirak edən Pentagon rəhbəri Lloyd Austin isə ABŞ prezidenti Joe Bidenin Ukraynaya $250 milyon məbləğində əlavə yardım paketi elan edəcəyini bildirib. Austin yeni yardım paketinə nələrin daxil edəcəyini dəqiqləşdirməyib. Avropa İttifaqı isə Ukraynaya humanitar yardım və enerji infrastrukturunun bərpası üçün 40 milyon avro ayırıb. Bu barədə Avropa Komissiyasının prezidenti Ursula von der Leyen X səhifəsində məlumat verib. Xavər Əliyev, Orxan Qayıbov, ASTV Xəbər. Müharibənin gedişində Çinin mövqeyi bütün bu dövr ərzində həmişə müzakirə mövzusu olub. Bu dəfə də NATO-nun baş katibi Jens Stoltenberg rəsmi Pekini Ukraynaya qarşı hərbi əməliyyatları davam etdirən Rusiyaya dəstəyi dayandırmağa çağırıb. O, Çinin Ukrayna müharibəsinin həlledici aktoruna çevrildiyinə diqqət çəkib. Stoltenberg davam edən dəstəyin Çinin öz milli maraqlarına zərər vuracağı ilə bağlı da xəbərdarlıq edib. Bu müharibə təhlükəsizliyimizin regional yox, qlobal olduğunu nümayiş etdirir. İran və Şimali Koreya Rusiyanı dronlarla, mərmilərlə və daha çox silah sursatla təmin edir. Çin isə Rusiya ilə sərhəd tanımayan əməkdaşlığı, habelə silah hissələri, mərmilər və xam malın daşınması da daxil olmaqla bu ölkənin müdafiə sənayesinə verdiyi dəstəklə Ukraynaya qarşı müharibənin həlledici aktoruna çevrilib. Çini Rusiyanın qanunsuz müharibəsinə dəstək dayandırmağa çağırıram. Çin öz maraqlarına və nüfuzuna xələl gətirmə Avropadakı ən böyük müharibəni körükləyə bilməz. Birləşmiş Ştatların mərkəzində olduğu digər bir gərginlikdən də xəbər verək. Rəsmi Vaşinqton və Bağdad Birləşmiş Ştatların rəhbərlik etdiyi beynəlxalq koalisiya qüvvələrinin İraqdan çıxarılması ilə bağlı tarixi razılaşmaya yaxındır. Reutersin məlumatına görə tərəflər müttəfiq qüvvələrinin 2026-cı ilin sonuna dək İraqdan geri çəkilməsi barədə ortaq məxrəcə gəlib. Plana əsasən gələn ilin sentyabrına dək yüzlərlə koalisiya hərbçisi ölkədən çıxarılacaq. Qalan bütün qüvvələr isə növbəti il İraqı tərk edəcək. Məsələyə dair rəsmi açıqlama Qəzzada davam edən münaqişə ilə bağlı regional gərginlik səbəbindən bu vaxta dək təxirə salınsa da tezliklə ictimaiyyətə elan ediləcək. Qeyd edək ki, Səddam Hüseyni devirmək üçün 2003-cü ildə İraqa hücum edən koalisiya qüvvələri 2011-ci ildə bu ölkədən geri çəkilsə də, IŞİD-in ortaya çıxması ilə 2014-cü ildə yenidən bölgəyə qayıdıb. Amerika Birləşmiş Ştatlarının daxili gündəminə gəlincə, noyabrda keçiriləcək prezident seçkilərində dürüstlük ilə bağlı narahatlıqlar səs vermədən öncə gərginliyi artırıb. Bəs buna səbəb nədir? Bu və namizədlərin keçirdiyi son təşviqat çıxışları haqda Vaşinqtondan bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Neymət Tahiroğlu xəbər verəcək. Neymət, buyur, məsələ ilə bağlı öz fikirlərini bölüş. Hər vaxtın xeyir vəfa. Bəli, ABŞ-də seçki kampaniyası ilə bağlı yeni gündəm seçkinin dürüstlüyüdür. Hər iki partiya, həm demokratlar, həm də respublikaçılar noyabr seçkiləri öncəsi bu məsələ ilə bağlı narahatlıqlarını bildirirlər. Demokratlar respublikaçıları səs vermə məntəqələrinə çıxışın məhdudlaşdırılmasında və nəticələrin təsdiqi prosesində maneələr yaratmaq yolları axtarmaqda ittiham edirlər. Respublikaçılar isə demokratları borc vasitəsilə səs vermənin saxtalaşdırılması, səsləri sayan maşınların manipulyasiyası və qeyri-vətəndaşların seçicilər siyahısına salınmasında günahlandırırlar. Demokratlar Partiyasının namizədi vice-prezident Kamala Harris Trump-ı seçkiyə inama sual altına almaqda ittiham etdi. Federal agentlər isə 2021-ci ildə Trump dəstəkçilərinin məğlubiyyətindən məyus olaraq
ABŞ Kapitolisində hücum çəkməsinə əsas gətirərək bənzər vəziyyətdə hazırlıqlı olmaqlarla bağlı tədbirlər gördüyünü açıqladılar. Ekspertlər bildirirlər ki, poçtla göndərilən bültenlərin açılması, səslərin toplanması, səsirmə cihazlarının yoxlanılması, əlli hesablama, seçkidən sonra audit, bütün bunlar ictimai şəkildə müşahidə edilə bilən hallardır. ABŞ-də seçkilərə yardım komissiyası da ittihamları qəbul etmədi. Bildirirlər ki, həm prezident, həm də ştat seçkilərinin primerizlərində artıq kifayət qədər təcrübələri var və noyabr seçkilərinə yaxşı vəziyyətdə gedirlər. Bu arada senatdakı respublikaçılar səsvermə zamanı seçicilərin vətəndaşlığını təsdiq edən sənəd təqdim etmələrini tələb edən qanun qəbul etmək istəyirlər. Kapitoldakı demokratların çoxu isə bildirir ki, qeyri-qanuni miqrantların seçkiyə hansısa formada təsirlə bağlı iddialar əsassızdır. Təşviqat kampaniyasına gəlincə Donald Trumpın diqqət mərkəzində İqtisadiyyat və Kamala Harris var. Kamala Harris Amerika xalqı, xüsusilə də çox çalışqan insanlar və ya orta təbəqə Amerikalılar maraqlandırmır. Siz onun vecinə deyilsiniz deyə Trump seçicilərə müraciətində bildirdi. Harris isə Trumpın korporasiyalara vergi endirimləri etməklə işçi sinifin ailələrinə ziyan vuracağını, orta təbəqənin xolmaşdırılmasında özün prezidentliyində əsas məqsəd olacağını deyir. Təşviqat kampaniyalarına davam edən Trump və Harris həftənin böyük bir hissəsini sentyabrın 10-unda baş tutacaq ilk debata hazırlaşaraq keçirirlər. Vaşinqtondan çatdıracağı məlumatlar bunlardır Vəfa. Bəli, əməkdaşımız Neymət, məhz debat öncəsi vəziyyət necədir? Bu barədə ətraflı məlumatı çatdırdı. Onu da qeyd edək ki, məhz iki namizəd arasındakı ilk debat sentyabrın 10-unda Filadelfiyada baş tutacaq. Şuşada 32 ildən sonra ilk toy. 44 günlük vətən müharibəsi iştirakçısı İsa Bulağında bəy stoluna əyləşdi. İslam dünyasının mədəniyyət paytaxtı Şuşada Beynəlxalq Qastronomiya günü keçirilib. Azərbaycan, Türkiyə, Özbəkistan, Pakistan, Səudi Ərəbistanı və İrandan olan kulinarlar öz məharətlərini göstəriblər. Festivalda nələr yaşanıb, həmin rəngli görüntüləri ekranlara gətiririk. Çeşid-çeşid təamlar, ənənəvi dadlar, sənətkarların əl işləri, milli musiqilər. İslam dünyasının mədəniyyət paytaxtı Şuşa beynəlxalq arenada öz sözünü deməyə davam edir. 28 illik işğaldan sonra əzəli sahiblərinə qovuşan şəhərdə dünya kulinarları bir araya gəldilər. Şuşada məşhur tut bağında 5 ölkəyə aid çadırlar qurulub və hər ölkənin kulinarları özlərinə aid mətbəxlərin nümunələrini təqdim edirlər. Maraqlı məqam odur ki, bütün təmsilçi ölkələri mətbəxində düyü üstünlüyü təşkil edir. Sadəcə, ərzaqlar, ədviyyat və bişirilməsi fərqlənir. Bugün burada öz bayram aşımızı bişiririk, özbək aşını. Açığı ikinci dəfədir Şuşada oluram. Keçən il Xarı Bülbül festivalında milli yeməklərimizi hazırlamışdıq. Plov, samsor və digərləri. Şuşa gözəl şəhərdir və çox mənzərəlidir. Şuşa это прекрасный город, очень живописный, красивый. Bizdə Qarabağa xas olan Qubadlı xanlıq aşı eləmişik, hal-hazırda közün üzərindədir. Biz digər mətbəxlərin eyni mətbəxdə işlədiyi, onların hazırladıqları təamları biz datdıq, hazırlanma metodlarına baxdıq. Qastronomiya festivalı Şuşada artıq 3-cü ildir keçirilir. Hər il bir konseptdə. Bu dəfəki konsept İslam ölkələrinin ortaq süfrələridir. Burada əlbəttə bizim verdiyimiz mesaj tək Şuşa ilə bağlı deyil, ümumiyyətlə ölkəmizin halal turizm, İslam irsi üzərindən turistlərin bura cəlb olunması və təbii ki, qastronomiya fonunda dəvət etdiyimiz İslam ölkələri ilə təcrübə mübadilələri və əlbəttə ki, onlarla birlikdə UNESCO-da çox millətli mədəniyyət irsimizin təbliğidir. Qonaqlar təkcə mətbəxlərini təqdim etmədilər onlara, həm də Şuşanın təbii gözəlliyi, əzəməti ilə tanış olmaq imkanı da yaradıldı.
Burası çok güzel. Biz Şuşa'yı gerçekten çok sevdik. İlk defa katıldık. İki gündür buradayız. İlk günde Şuşa'yı gezme fırsatı bulduk. Gerçekten çok tarihi, güzel bir yer. Qastronomiya günü Dövlət Turizm Agentliyi, Şuşa Şəhəri Dövlət Qoruğu İdarəsi və Milli Kulinariya Mərkəzinin birgə təşkilatçılığı ilə reallaşdı. İştirakçı ölkələrin ekspertləri dəyirmi masa ətrafında toplaşaraq fikir mübadiləsi apardılar. Elnur Tofiq, Elmin İspəndiyarov, Günel Habir qızı, ASTV Xəbər. Bugün Şuşada qeydə alınan digər bir rəngli görüntünün səbəbkarları isə onlardır. Belə ki, Şuşada 32 ildən sonra ilk dəfə toy mərasimi keçirilir. 44 günlük vətən müharibəsinin iştirakçısı Elmir Məmmədlinin toy mərasimi İsa Bulağında təşkil edilib. Allaha min şükür ki, bu el boba işğaldan ümumi azad olundu. Allah Ali Başkomandanımıza dəyməsin. Onun uğurlu siyasəti nəticəsində bugünkü gün bütün torpaqlarımız işğaldan azaddır və biz bugünkü gün çox rahat şəkildə burada öz xeyir işlərimizi keçirdə bilirik. 32 il bundan öncə olub Şuşada axırıncı toy və 32 il sonra da bugünkü tarixə yazıldı. Həqiqətən bir fərəhli gündür, xoş gündür, evladımın xeyir işidir. Bütün cəm subaylara bax belə bir xeyir iş. İlk toydur. Təbii ki, həyəcanlıyam, çox həyəcanlıyam. Bugün 6 sentyabrdır, yəni məktəblərin açılmasına təxminən 9-10 gün qalıb. Bəli, minlərlə şagird sinif otaqlarına məhz təxminən 10 gün sonra yenidən üz tutacaqlar. Amma bu məqamda ən çox valideynləri düşündürən bir məsələ var. Bu məsələ isə odur ki, balacaların xüsusilə ibtidai sinif şagirdlərinin çantalarının ağırlığı. Dərs ilinin başlaması ilə birlikdə valideynlər və uşaqlar arasında yenidən gündəmə gələn məsələdir bu məsələ. Çantaların ağırlığından qeyd etdiyimiz kimi söhbət gedir. Yaratdığı fəsadlar isə çantalardan qat-qat ağırdır. Uşaqların qəddini əyən səbəbləri əməkdaşlarımız araşdırıb. Mənim usta belimdə əyrilik var. Çantalar da daha çox ağır olandı. Mənim buralarımı daha çox incidir. Məktəbə gəldə havalar isti olaq. Ona görə mənə əzət edir, daşıyamıram. Artıq məktəb çantalarının ağırlığından şagirdlər özləri də şikayət etməyə başlayıb. Çantanı daşıyanda çətinlik çəkirəm, ağır olur. Ona görə təkərli sumkadan istifadə edirəm. Mən məktəb sumkalarını daşıyanda kitablarım çox ağır olur. Üstünə dəftər, qələm qabı belə belimdə çox çətin olur. Evə də gələndə yəni əziyyət çəkirəm də onu gətirməkdə ağır olur. Elə buna görə də son bir neçə ildə kürəyində çanta olan şagirdlərdən çox qolunda məktəbli çantası daşıyan valideyn görürük. Çantasına görə bu kitablar, dəftərlər çox ağırlıq eləyir. Mən şəxsən yuxarı qaldıranda özüm yəni qaldıram ki, sumkanı ki, uşağın belinə ağırlıq eləyir. Belində artıq əyrilik yaranıb. Baxın, uşağın belində üçün əyrilik yaranıb. Çünki çantaları daşıya bilmərəm. Mən özüm aparam, daşıyıram çantalarını ki, məktəbdən, məktəbdən çıxanda da özüm gətirəm. Baxmayaraq ki, məktəb yaxındır, yenə də özləri daşıya bilmirlər çantaları. Bəziləri deyir ki, dərsliklər ağırdır. Bəziləri isə dərs vəsaitlərinin çoxluğunun çantaların çəkisinə təsirindən gileylənir. Bir məktəblinin məktəb çantası neçə kiloqram məktəb ləvazimatı tutduğunu bir yerdə görək. Nəticə göz önündədir. Bu, məktəb çantasının hələ dərsliklər çantaya əlavə edilməmiş vəziyyətidir. Bir neçə dərsliklə birlikdə nəinki şagirdin, heç valideynin də daşıya bilməyəcəyi ağırlığa çatır. Beynəlxalq normativlərə əsasən məktəbli çantası şagird çəkisinin 10%-ni keçməməlidir. Duralım ki, birinci sinifə gedən uşağın çəkisi 25 kg-dırsa, onda məktəbli çantası qətiyyən 2,5 kg-dan artıq olmamalıdır. Bu günləri orta hesabla bir dərsliyin çəkisi 429-435 qramdır. Amma onu biz 7-yə vursaq, çünki ən azı 6-7 dərslik məktəbli çantasında olur. Şola yaxın edir bu. Bu da çox ciddi bir problemdir. Elm və Təhsil Nazirliyi dərsliklərin normativlərə əsasən çap edildiyini bildirir. Bir neçə ildir hazırlanan dərsliklərin əksəriyyəti
İki hissəli tərtib olunur. Həmin dərs illərinin birinci hissəsi tədris ilinin birinci yarısında, ikinci hissəsi isə tədris ilinin ikinci yarısında şagirdlərə təqdim olunur. Bu məsələlər qeyd eləyəndən sonra indiki halda bizə daha çox məsələ çıxır ki, dərsliklər mi ağırdır, daha çox çantaların çəkisi müzakirə məsələsi olmalıdır. Dərsliklər çantaların ağırlığı məsələsində daha çox müzakirə mövzusu olduğundan yollandıq nəşriyyatların birinə. Həm hansı standartlara əsasən nəşr edildiyini sorğulamaq, həm də çəkilərinə baxmaq üçün. Bu il biz də təhsil nəşriyyatı olaraq 8-ci və 9-cu siniflərin bir qism kitablarını çap eləmişik. Söhbət ağırlığa gələndə kitablarımız 70 qramlıq yuxarı sinif kitablarımız biz çap etdiyimiz 70 qramlıq offset kağızından istifadə edilir. Kitablarımızın nəşri dünya standartları ilə qramajlarımız, kağız qramajları, laminasiya, üz qabının qramajları tam birə-bir götürülmüş standartlar çərçivəsində çap edilir. Ekspertlər də eyni fikirdədilər. Əvvəlki dövrdən fərqli olaraq indiki dövrdə verilən informasiyalar nə qədər yığcam və əhatəli olarsa, yəni o baxımdan əhatəli ki, konkret şagirdə lazım olan biliklər öz əksini taparsa, bu zaman təbii ki, dərslərin çəkisinə müsbət mənada təsir etmiş olar. Yəni biz əvvəl məsələn kifayət qədər mövzuları geniş şəkildə təqdim edirdiksə, artıq onlara düşünürəm ki, ehtiyac yoxdur. Çünki dövrdə bunu tələb edir, müasir təhsil standartları da bunu tələb edir. Ona görə dərsliklər yığcam formada daha əhatəli informasiyaların və lazımi informasiyaların olarsa, o zaman burada təbii ki, dərsliklərin çəkisi yüngülləşəcək. Ya vəlvələdən, ya zəlzələdən nəticədə əziyyət çəkən uşaqlardır. Ağır bir yük uşaq əgər kürəyində daşıyarsa, o qabağa önə doğru əyilmək məcburiyyətində qalır ki, bu da onurğada kifoz, onurğa probleminə, kifoz xəstəliyinə gətirib çıxara bilir. Bəzən edilən yanlışlardan biri uşaqların yükü sırt çantalarının bir tərəfli daşımasıdır. Yəni bir qollarına keçirdirlər ki, bu da onlarda lordoz, skalyoz kimi onurğa problemlərinin yaranmasına gətirib çıxarır. Əlqərəz, çantaların ağırlığından bütün tərəflər giley-güzar edir. Mənzərə isə budur. Aidiyyatı dövlət qurumları problemi yüngülləşdirməyə çalışır, amma çanta yenə ağırdır. Valideyn övladının sağlamlığını düşünür, lakin çantanı əlavə vəsaitlə yükləməkdən geri qalmır. Ağırlığı isə daşıyan yenə uşaqlardır. Şəfqə Hüseynova, Elvin Qəhrəmanov, Röyə Qarabağlı, ASTV Xəbər. Belə ASTV xəbərin 23-ün olan buraxılışını izlədi. Studiyada Vəfa Seyidova idi hələlik.